Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Türkiye Böyük Millet Məclisinin Azərbaycana hərbi qüvvələr göndərilməsi ilə bağlı qəbul etdiyi qanunu imzalayıb. Big Az Moderna'za istinadən xəbər verir ki, bu barədə Türkiye'nin rəsmi qazet məlumat yayıb. Məlumatda qeyd olunur ki, Azərbaycan ordusu ərazi bütövlüyünün təmin edilməsi istiqamətində böyük uğur əldə edib. Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bəyanata görə Rusiya və Türkiyə arasında ateşkəsin monitoring mərkəzində yaradılması qərarı alınıb. Türkiyə hər zaman Azərbaycanın yanında olub və bundan sonra da olmağa davam edəcək. Türkiyənin Azərbaycana verdiyi dəstək Azərbaycanın suverenliyinin qorunulması üçün beynəlxalq hüquqa əsaslanır. Qeyd edək ki, layihə parlamentin dünən keçirilən iclasında müzakirəyə çıxarılıb və qəbul edilib. Qanuna əsasən, Türkiyə hərbiçiləri bir il müddətinə Azərbaycandakı Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcəklər.